Aprelin 11-də 24 saat ərzində bütün planetdə Beynəlxalq Əmək Təşkilatının 100 illiyi münasibəti ilə təntənli tədbirlər və tamaşalar marafonu keçiriləcək. BMT-nin yaydığı məlumata görə Fiji adalarından başlayaraq Filadelfiyaya qədər rəqqaslar, musiqiçilər və digər ifaçıların çıxışları olacaq. İşçilərin və işə götürənlərin nümayəndələri, hətta dövlət başçıları sosial ədalətə və layiqli əməyə həsr edilən xatirə tədbirlərində iştirak edəcəklər. Beynəlxalq Əmək Təşkilatı hər kəsi 24 saatlıq dünya telemarafonuna qoşulmağa çağırır.